Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Londonun metallar birjasında qızılın qiyməti bahalaşıb. Bu ilin mart ayının 11-dən sonra ilk dəfə bir qızılın unsiyası 2000 ABŞ dollarını keçib. Bu günləri qızılın bir unsiyası 2003 ABŞ dolları olub. ABŞ-da yüksək inflyasiyanın təzyiqi səbəbindən qızılın qiyməti artıb. New York'un COMEX birjasında qızılın iyun futuresleri 11 dolar bahalaşarak bir unsiyası 1986 dolara satılıb. Gümüşün may futuresleri qiyməti isə artaraq bir unsiyası 26 dolara satılıb.